Ötən gecə Azərbaycanda ayrı-ayrı bölgələrdə 5 nəfəri ildırım vurub, onlardan 3-ü həyatını itirib. İldırım vurmasından ölümə hər il bir neçə dəfə rast gəlinir. İnsanlar son illərə qədər ildırımdan bu qədər adam ölməsinə rast gəlmədiklərini, burada nəsə müəmma olduğunu düşünür. Həmişə ildırım olub, kənddə, cəmaat, dağda, çöldə olurdu. Niyə onları ildırım vurmurdu? Məsələ ilə bağlı maraqlı faktlar ortaya çıxıb. Alimlərin arasında çoxdandır belə fikir dolaşır ki, mobil telefon və evlərdə, binalarda quraşdırılan telefon stansiyaları antenlər ildırım yaşayış yerinə və insanlara toxunmasına gətirib çıxarır. Belə ki, 2006-cı ildə Londonda 15 yaşlı qızı ildırım vurmuşdu. Qız çoxsaylı yanıq xəsarətləri almışdı və qulağı tutulmuşdu. Maraqlıdır ki, ildırım vuran zaman qız qulağında telefon danışdığını deyib və onun telefonu da zərər görmüşdü. Bundan sonra ekspertlər açıq havada ildırım çaxan ərazidə istənilən smartfon və qadjetin istifadəsini təhlükəli ola biləcəyini qənaətinə gəldilər. İldırıma gözləyib, yaxınlaşıb telefonla çəkmək və həmin vaxt cihazı işlək vəziyyətdə qulaq baş nahiyəsində tutmaq təhlükəli ola bilər.